Salam əziz izləyicilərim, bugün sizlərlə hidrogen peroksidin faydalarından danışacağım. Peroksid 3%-li məhlul tibdə müxtəlif məqsədlərlə geniş istifadə olunur. Bu çox ucuz, lakin çox effektiv müalicəvi vasitədir. Apteklərdə satılan 3%-li məhlulun antiseptik və qan kəsən xüsusiyyətləri var. Bu səbəbdən hidrogen peroksid dəridə kiçik yaralar, sıyrıntılar zamanı geniş istifadə olunur. Məhlul yaraya düşdükdə köpüklənir, buradan mikrobları və ölmüş hüceyrələri yuyub aparır. Peroksid 3%-li məhlulu körpələrdə göbək yarası zamanı çox geniş istifadə edirlər. Yaraya sarıq yapışıbsa, hidrogen peroksidin köməyi ilə onu asanlıqla və ağrısız çıxartmaq olar. Sarığa məhlul tökün və səliqəli çıxardın. Burun qanaxması zamanı peroksid 3%-li məhlulda steril pambıq isladıb burun deşiklərinə qoyun. Bu qanaxmanı kəsir. Soyuq havalarda soyuq dəymə və qripə yaxalanmamaq üçün və angina zamanı hidrogen peroksid qarqara üçün istifadə olunur. Bunun üçün bir xörək qaşığı 3%-li məhlulu bir stəkan ilıq suya əlavə edin və qarqara edin. Belə qarqaranın köməyi ilə həmçinin ağızdan gələn pis qoxunu yox etmək olar. Peroksidli suyu yeməkdən 1 saat əvvəl və ya yeməkdən 2-3 saat sonra içmək lazımdır. Hər gün peroksid əlavə olunmuş su ilə ağız boşluğunu və burnu yaxalamaq soyuq dəymə və virus xəstəliklərinin riskini azaldır. Peroksid 3%-li məhlulundan kosmetologiyada da geniş istifadə olunur. Məhlulun köməyi ilə dəridə olan sızanaqları, cizvələri müalicə etmək mümkündür. Bunun üçün məhlulda steril pambıq isladın və sızanaqları yuyun. Bunu tez-tez etmək olmaz. Məhlul dərini qurudur, dəri qabıq verməyə başlayır. Hidrogen peroksid dırnaqlarda göbələk zamanı istifadə olunur. Məhlulun köməyi ilə qulaqları orada yığılan qulaq çirklərindən təmizləmək mümkündür. Hidrogen peroksid dişlərin ağardılması zamanı istifadə olunur. Hidrogen peroksid diş fırçalarının dezinfeksiyası üçün istifadə oluna bilər. Dişləri yuyandan sonra fırçanı məhlula əlavə olunmuş su ilə yaxşı yaxalayın. Bir çox mənbələrdə hidrogen peroksidin daxilə qəbul edilməsi ilə bağlı yazılar var. Lakin bu addımı həkimlə məsləhət olmadan atmaq bir çox fəsadlar törədə bilər. Belə əziz izləyicilərim, bugün sizlərə daha bir faydalı məlumat verdim. Hər birinizə təşəkkür edirəm. Zəhmət olmasa kanalıma abunə olun.